bizim məscidin fəaliyyəti bir 5-6 ildən ibarətdir ki, məscidimiz İmamzaman adına məscid fəaliyyətdədir. Amma bunun bugünkü günə kimi müəyyən problemləri var. Problemlər də bundan ibarətdir ki, məscidimiz tikilən neçə illər bir müddət fəaliyyət ediləndən sonra müəyyən orqanlardan bizə baskılar, hücumlar belə deyək ki, nə oldu. Bunun da biri fevral ayının 8-də Qazax rayon polis rəisi Ədalət Əliyev məni polis idarəsinə çağırdıraraq azam verməyin üstündə ki, hədələdi ki, siz məsciddə azam versəniz, mən sizi öz otağımda gördüyünüz kimi də belə göstərdi ki, mən adam döyənəm, adamın dabanlarına döyürəm, ondan sonra polislərdən 3 nəfər adam da çağırdırdı ki, güya mən onları dartışdırmışam nə, bunu 15 tutuya salın, sonra bir müddət danışıqdan sonra mənə təzyiqlər elədi ki, sən bir də azam versən ya da məscidə toplaşan olsa sənin cibinə də narkotik də qoya bilərəm. Ondan sonra döydürərəm, başını oynaçaram, təzməkən eləyərəm. Amma biz bilmirik ki, Azərbaycan tolerant dövlətdir. Bu dövlətdə niyə məscidlərə qarşı da bizim məscidə qarşı belə hücumlar var. Ondan sonra da rayon bələdiyyə sədri Tofiq məscidin günbəzini götürdürdü. Qazax rayon bələdiyyə sədri. Bəli, Qazax rayon bələdiyyə sədrinin. Ondan sonra bir də ki, Əli əleyhissalamın Zülfüqarını Qurbangahın üstünə, qapısına qoymuşuq. Ədalət Əliyev bu yaxından yenə gələrək ki, o Zülfüqarı götürün, hədələdi. Belə şeylər, təziklər, hədələr çoxdur. Bunun cavabı belədir ki, mən belə başa düşürəm ki, Qazax rayon Cümə məscidinin axundu İlham Əliyev var. O da vəhabilərə havadarlıq eləyir, vəhabiliçiliyi yayır. Bunun da səbəbindən Ədalət Əliyev zad onlarla yönəldilir. Burada ki, ancaq, məsəl üçün, Azərbaycanda tolerantlıqdır da, amma bizim təriqət baxımından Cəfəri təriqəti olduğumuz üçün sadəcə bizi sıxırlar. Namaz qılmağa qoymurlar, əzadarlığımızı eləməyə qoymurlar, qabaqdan mübarək Ramazan ayı gəlir, orada iftar süfrələrimiz olasıdır. Bunların heç birini eləyə bilmirik. Biz də elə bu gün də buradan elə dövlət başçısına, prezidentə, Mehriban Əliyevəyə müraciət edirəm ki, xalqa müraciət edirəm ki, biz də bir müsəlman kimi bizə də azadlıq versinlər ki, öz əzadarlığımızı, öz Ramazan ayının iftarını verək, azam verək, belə bu şeyləri, dini ayinlərimizi yerinə yetirək. Biz nə dövlətə, nə dövlətçiliyə heç birinə qarışmırıq, nə də bir xəyanətimiz var, nə bir şeyimiz. Sadəcə dinimizi, İslamımızı yaşamaq istəyirik. Sadəcə bu gün də müəyyən rayonun müvafiq orqanlarının, bu İlham Süleymanovalı oğlunun tərəfindən olan hücumlar, onların müəyyən orqanlara tapşırılmasından bizə təziklər, hücumlar olunur. Yəni, qoymurlar. Biz də elə bundan qarşı xahiş edirik ki, bizə bu məsələmizdə köməklik eləsinlər, yardımçılıq eləsinlər, bizə dini azadlıq verilsin, sadəcə öz dini ayinlərimizi keçirək. Siz bu baş vermiş təzyiqlərlə bağlı hansı bir adiyyəti qurumlara, orqanlara müraciət etmişsinizmi? Yəni, bayaq dediniz ki, sizə hədələyən, səhv eləmirəmsə, Qazax rayon polis rəisi mavinidir, idarəsinin yoxsa... Polis rəisinin özüdür. Ədalət özüdür. Ədalət Əliyev. Aha, onun bu özbaşınalığı ilə bağlı hansısa bir qurumlara müraciət etmişsiniz? Qurumlara, məlum, belədir ki, sadəcə saytlərdə zadda verilibdir. Amma cənab prezidentə, Mehriban xanıma dəfələrlə məktub yazmışıq. O məktublar da deyilənlərə görə bizə poçta buraxılmır, yəni dəyişirilir, qoymur da ora gedilməyinə. Yəqin ki, ora cavab çatmır. Bizim də əlimiz heç ara çatmadığı üçün elə bir faydası olmuşdur. Elə biz, amma sadəcə onu bilirik ki, bu hədələr, bu təziklər müəyyən şəxslərin və hətta bizdə belədir ki, təriqət baxımından Qazax rayonunda vəhabçilik çox üstünü təşkil edir. Orada da onların lideri Vəhabi Vüqar doktor var, İlham Süleymanovalı oğlunun. Bax, bunun əlindən çeyriz o müvafiq orqanlara zadadakı müəyyən əlaqələri zad var filan. Onların tapşırığından heç bir şeysiz bizə, yəni ancaq bizə təziklər olur. Siz deyirsiniz ki, Qazax rayonunun yəni polislərlə, hüquq mühafizə orqanları ilə bu vahabilərin əlaqələri var. Hə, da belə ki, məsələn, hansı əlaqələr? Əlaqələri belədir ki, bax, məsəl üçün, elə deyim ki, Qazax rayonunun
qayısı Ramiz müəllim baba, onun Tusat oğlu da polisdir, onun obyekti var, şərik böyük bir ucuzluq deyilən mağazin var, onlar işlədirlər, mebel mağazinləri var, güclü ticarətlər, telefon mağazinləri də belə bir şey sahibkarlıqları zadır, həm də böyük nüfuz sahibləridir, yəni söz sahibi, ticarət şeyləri demək olar ki, onların əlindədir, ta Cümə məccidi də onların əlindədir, İlham Süleymanov Valıoğlu da ora Axund gələndə bir dənə 06 ilə gəlmişdi. İndi isə böyük, qəşəx, bahalı-bahalı maşınları, Bakıda villası, rayonun mərkəzində sonbu işləyilən yerdə ev tikdilər, verdilər. Yəni, bunun hamısı belə, hətta o sizə xatırladım ki, mediada da sizə tanış gələrdi ki, İlham Süleymanov Valıoğlu bu 20 yaşında bir qızla, üzr istəyirəm ifadəmə görə, müəyyən bir şeylər olmuşdu. Onun deyilən, Mikail Əfəndi deyilən adam var, o da təsdiq elədi ki, Natiq Əliyev var idi polis rəisi, bundan əvvəlki 20 min manat verdilər, o işi dedilər ki, vəhabilər yığılıb verib, o işi onunla da bağladılar. Yəni, görünür ki, bunların hər yanda əlaqələri var. Hətta deyimsi, Qafqaz Müsəlmanları İdarəsində onun üçün İlhamın bir mavini var, Zal, onunla Rüfət adlı şeyxin pafqa daşıyanı deyirlər. Bu da onlarla, yəni şeyx, yəni Allah Şükür Paşa. Allah Şükür Paşa zadənin, bəli, Rüfət. Əsli də bir tərəfi Qazağınla Aksafarın arasında olan Dağ Kəsəmən kəndindəndir. Bunun da təzikləri var. Yəni ki, ancaq bunlar, məsələn, Nurçuların böyük fəaliyyəti var, dərsxanaları var, məsələn, xavarişlərin özlərinin böyük, onların da obyekt sahibləri var, hərbi şəraitləri var, Süleymançılar var, ondan sonra Cübbəl Əhmədçilər var, hər bir şeylər var, amma bizə dənə sadəcə biz bir azlıq təşkil edirik, Cəfəri təriqəti, yəni belə deyək ki, Şiə təriqəti. Bunların üstünə düşüblər, ancaq bizim üstümüzə. Bir də məni nə tər günahlandırırlar ki, mən bir dənə məşəddə olmuşam müəllimdə. Üzünüz bilsiniz ki, Azərbaycanda sərbəst daha mı Məşəd Kərbala ziyarətinə gedə bilər. Məni deyilə ondan da qoyurlar ki, sən İrana gedib gəlibsən, sən elə İranın adamsan və həm də ki, belə şiyyəçili İran. Mənim deyilə Ədalət Əliyev də orada mənə pis-pis söhüşlər təqdir eləyəndə mən təqlidim, məsələn, Allah Şükür Paşazadənin də, şeyxin də özü deyir ki, mən müştəyidim Seyid Əli Xameneydi. Mən də bir dənə Seyid Əli Xameney də mənim də müştəyidimdir. Bir onun irsaləsindən istifadə edirəm də, bir alim kimi. Elə bunu da yapışdırırlar ki, nə İran cəhəsusunuz, nə bilim, İranla bağlıydılar, yalanla bir şey. Halbuki bir mən Allahın olub, bir məşəd ziyarətində olmuşam, bir də ağa Seyid Əli Xameneyinin irsaləsindən istifadə edirəm. Ayrı mənim heç bir şeyimin yəni yoxdur. Bax belə məlum. Başa düşdüm. Sonda kimlərə müraciət eləmək istəyirsiniz? Mən elə müraciəti xalqımıza deyirəm ki, belə mömin, dindar, islamçı, Allah sevən, imam sevən, əhl-i beyt sevən, Quran sevən, sünni, şiyə fərq eləmir, hamısı qardaşımızdır. Bütün xalqımızdan, dindarlardan, bir də ki, elə dövlət başçısından da ki, mən istəyərdim ki, bizim bu səsimiz eşidilsin ki, yəni ki, bizə, məsəl üçün, rayon yerlərində çox ədalətsizliklər olur. Kim belə məmurlar özlərini qanunu yox, özlərini qanun hesab edirlər, şah hesab edirlər. Elə zorakılıqla insanları qorxudurlar. Elə mən buradan dövlət başçısına da müraciət edirəm ki, bizim səsimizə səs versin, bizə azadlıq versin. Bizim dinimizi, ailələrimizi yaşayaq. Hələ hətta məsəl üçün maddizə deyim ki, sizə Qazax rayonunda bu gün narkomaniya baş alıb gedir. Rayonun mərkəzinə çıxırsam, bütün cavanlar mənim hələ yanıma gəlir ki, Ramiz doktor var sizə deyim dəlilə ki, dəfələ 18 yaşında oğlunu narkotika qoşulubdur. Xahiş eləyir ki, də belə ki, bu nə bəladır Qazaxda. Yəni, bunun İslamın nə zərəri var ki, daha yaxşı biz də insanları saf yola dəvət edirik, gəlir. Bax, bunun bunlar polis də bunun qarşısını alsın, narkomaniyanın. Sonra sizə deyim ki, Oğurluq rayonunda baş alıb gedir. Adicə bu dəfə Ədalət Əliyev bizim məhliyyəb gəlib məni təzdiq eləyinə. Dedim ki, elə burada neçə gündür bütün məhlələrdən töyü oğurluqları baş alıb gedir, xalqın evlərinə düşürlər. Deyir, o mənim, onun mənə nə dəxli var. O, bu bir. Sonra elə mən sizə deyim ki, bələdiyyədən də ki, xalqımızın iradlarını da elə fürsət keçib ki, deyim ki, elə Tofiq müəllim bələdiyyə keçəndən bəri gələndə inşallah siz də şahid olacaqsınız ki, təzə məhlə deyilən bir yer var.
qaz turbalarının ana turbasının üstüdür. Buraları part-part satıb paylaşır. 2 nömrəli məktəbin yanı, Çinar dibi deyilən yer, hələ NZ-də olan torpaqlar, zapasda olan torpaqlar var ki, onlar hələ də dəyilməməlidir, toxunulmamalıdır. Yəni bunu Qazax rayon bələdiyyə sədri edir. Bələdiyyə sədri tam sərbəst şəkildə heç Bakı da bələdiyyəsinin də xəbəri olmadan hamısını açıq ticarətə satışa çıxardı. Rayonda ki, demək olar ki, santimetrə ilə ölçülüb satılır. Yəni elə bir yer qalmayıb ki, satılmamış olur. Yəni bunları bu eləyir. Cənab prezidentdən də elə Mehriban Əliyevadan da xahiş bizim bir rayona diqqət eləsinlər, nəzər eləsinlər. Mən hələ tanıyıram ki, Məmmədova Səkinə var. Elə sizdən xahiş edirəm ki, bunu da işıqlandırasınız ki, bələdiyyə sədri Tofiq müəllim ondan 5000 manat alıb ki, 200 kvadrat torpaq verəcəm. Hələ də onun torpağı da verilmir. Hələ indi yaxşı, bunların hamısı özləri bu qədər belə qanun pozğunluğundan hər şeylə məşğul olurlarsa, yaxşı, cənab prezidentimiz də kim bilsin, Bakıda kimlər bilsin ki, yəni bax rayonlarda belə bir şey var. Amma onlara yox, bizi hələ oğru deyir, olurlar, deyir, nə bilim, nə olurlar, hələ haqqı da boğurlar. Biz də sadəcə dindarlarıq, islamçılarıq, bizim nə günahımız, qəbahətimiz var. Bizim də xahiş edirik, bizə dəstək olsunlar və bir də elə bu bizim Məmmədova Səkinə, Məmməd qızı da məscidimizlə əlaqəsi olandı, məşəd ziyarətində olubdu. Elə o da məndən xahiş elədi ki, Seyid, mənim də problemimi deyin ki, elə 5000 manatda mən alladılıb alınmışam. Elə bunları həll eləsinlər. Bizi kimsin, bizi qismini incitməyinə məna, bizə azan verməyə icazə verilsin. Yəni, prezidentdən də, xalqdan da xahiş edirik, Mehriban Əliyevadan da, xanımdan da xahiş edirik ki, əzadlarımızı keçirək, iftarlarımızı verək, inşallah kim fəaliyyət edək Allahın izniyle. Sağ olun, Allah köməyin.